Əsası Ulu Öndər tərəfindən qoyulan dövlət gənclər siyasətinin nəticəsidir ki, bu gün ölkəmizdə idarə etmə bacarığı ilə seçilən intellektual dünya görüşlü yeni nəsil yetişib. Bugünkü Azərbaycan gəncliyi ümummilli liderin xalqımız qarşısındakı xidmətlərini yüksək qiymətləndirir. Onun bizə bəxş etdiyi Azərbaycanın müstəqilliyini, elmin, təhsilin inkişafını, ölkəmizin siyasi-iqtisadi yüksəlişini, gənclərə olan diqqət və qayğısını dərin ehtiram hissi ilə xatırlayırıq. Bu fikirlər Cəlilabadda 2 fevral Gənclər Gününə həsr olunan tədbirdə səsləndirilib. Cəlilabadda Heydər Əliyev mərkəzində keçirilən gənclərin bayram tədbiri dövlət himnimizin səsləndirilməsi ilə başladı. Rayon İcra Hakimiyyətinin başçısı Namiq Zeynalov gənclər qarşısında çıxış edərək cəmiyyətimizin kreativ və intellektual təbəqəsini təşkil edən gənclərimizin ictimai, siyasi və sosial-iqtisadi həyatının bütün sahələrində təmsil olunduğunu bildirdi. Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən dövlət gənclər siyasəti Azərbaycan gəncliyinin inkişafına təkan verərək onların özlərini cəmiyyətdə təsdiq etməsində mühüm rol oynayıb. Tədbirdə rayon gənclər və idman idarəsinin rəisi Elçin Hüseynov gəncləri təbrik edərək ölkəmizdə həyata keçirilən dövlət gənclər siyasətindən danışdı. Bu inkişafın timsalında son illər Cəlilabadlı gənclərin idman, təhsil, mədəniyyət, incəsənət və digər sahələrdə qazandıqları uğurlara nəzər saldı. Mərasimdə çıxış edən gənclər qarşılarında duran vəzifələrin öhdəsindən layiqincə gələrək Azərbaycan gənclərinin adını, nüfuzunu, hörmət və layiqətini daim yüksəklərə qaldıracaqlarını bildirdilər. Rayonun ictimai siyasi həyatındakı fəallığına və səmərəli fəaliyyətinə görə bir qrup gəncə rayon icra hakimiyyətinin başçısı adından fəxri fərman və hədiyyələr təqdim olundu. Mən də Tələbə Gənclər Təşkilatının üzvü olaraq bugün Fəxri Fərmanla təltif olundum. Bilirəm ki və əminəm ki, bizim gənclərimiz hər zaman özünü doğrulacaq. Bütün yollarda, istiqamətlərdə hər zaman uğurlar əldə edəcəklər. Ölkədəki gənclərə dövlət tərəfindən və dövlət rəhbəri tərəfindən çox böyük diqqət və qayğı nümayiş etdirilir. Gənclərimizin dünyaya çıxışı, ölkə daxilində ictimai fəaliyyətin, gənc kadrların irəli sürülməsi istiqamətində böyük işlər görülür. Tədbir rayonun tanınmış incəsənət ustalarının ifasında maraqlı konsert proqramı ilə davam etdirildi. Eyüb Məmmədov, Samir Qurbanov, Zahid Aydınoğlu, Cəlilabad.